Bugün əziz bir gündür, əlamətlər bir gündür, dəyərli bir gündür. Onun üçün dəyərli vaxtınızı ayırıb Elvin müəllimin, onun ailə üzvlərinin bu sevişli gününə qoşulduğunuz üçün hər birinizə ilk öncə minnətdarlığımızı, təşəkkürümüzü bildirək. Həmişə məclislərdə, ziyafətlərdə olasınız. Bugün məlumdur, təbiidir, hamı üçün əziz olan Ahu xanımın doğum günüdür, ad günüdür. Ona görə mən xahiş edirəm, ad günü təbrik üçün xahiş edirəm, bir əl çalasınız. Ahu xanımı ürəkdən alqışlayaq. Biraz da ürəkdən xahiş edirəm. Onsuz da yemək çoxdur, birazdan sonra laf gürültülü gələcək. Hər birinizə minnətdarıq. Thank you.
Çok sağ olun Hadi Müəllim. Siz və sizin bu kollektivi biz yenidən salamlayır. Bu gözəl melodiya üçün sizlərə minnətdarım. Allah sizlərə dəyməsin. Əhəd Müəllim, xahiş edərdik. İlk öncə istəyərdim sözü sizlərə verək. Sizin ifanızda gözəl bir musiqini işləyək. Çəkilə zülümət gecələr, vaxt üzümə dan gətirəm. Azadlığın səhər mehi cansızlara can gətirəm. Gözlədiyim xoş günləri öz vaxtında gətirməsə qorxum budur, həsrət mənim gözlərimə qan gətirəm. Vurğun ilə şəhriyarın səsi gələ qulaqlara. Bir millətin tarixinə şərəf verə şan gətirəm. Durna kimi səfsəf ola Azərbaycan gözəlləri. Elin bayram güllərinə gül dərə reyhan gətirəm. Kamil yenə qaboy çala, yandıra habil kəmanı. Uzaq yollar yaxın ola, seygahı Yaqub gətirəm. Haqqın səsi bayraq ola, Təbriz, Bakı qucaqlaşam. Bu xoş günün müjdəsini Xalqa Zəlimxan gətirəm. Buyurun, Əhəd müəllim. Çox sağ olun, Çingiz müəllim. Mən də salamlayıram hər kəsi. Elvin qardaş, təbrik edirəm. Gülbala ad günüdür, təbrik edirəm. Böyük qızlardan olsun, gün o gün olsun səsi. Ali məktəbdən gəlsin inşallah. Burada hamısı musiqiçilərdir, salamlayıram hamısını. Həmişə gözəl günlərdə görüşək. Aydın müəllim başda olmalı, bütün ansamlı salamlayıram. Bugün mən bu məclisdə həmkarlarım çoxdur. Onların hər birisinə mən dönə-dönə üzr istəyirəm ki, onlar bu məclisdə olula məclisi mənə həvalə ediblər. Ona görə afrancıların hər birisinə minnətdaram. Allah sizlərə dəyməsin. Thank you.
Sensiz ey güyüm, könlüm birden qərar yoxdur, yox. Səndən özgə neyləsin, bir qəm qısar yoxdur, yox. Dərdi hizriyən çarəsin, hər kəndi bildim səbrimi, yox. Neyləyim bilməyə, bu deryanın bir kənarı yoxdur, yox, aman, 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 ey. Fedam da aman, aman, ey, ayda da, aman, aman, çal olmuş gülüstanım, bir gülüzar yoxdur, yox. Sən nə bəslərsən, sən nə bəslərsən, bu tərlanın nə batır ruz düşən. Mən bu dağı çox dolandım, mən mən bu dağı çox dolandım, bir şikar yoxdur, yox. Aman, aman, aman ayda dibi. Baxdın maral kimi, dinmədin nal kimi. Baxdın maral kimi, dinmədin nal kimi. Nə tez uçub getdin, körpə qarta kimi, ya gözəl. Nə tez uçub getdin, körpə qarta kimi, ya gözəl. We'll be right back.
eşkim nerezi canı dedi. Böyle söyleler onun dermanı canı. Get dediler, yok deme bizde yolu yok, çaresin olmalı de. Kosuru ve Hüsnü Nezizim sen misin tacı? Kuvlar senin cümle senin dergahının mühtacı. Gabı gövseyi kaşın leylet-il israr zülfün. Tapmasan mertebeyi hüsnüde sen miracı. Tökülüp zülfü siyahın arize ağın üzere. Erebe mane olur çöl erebi hüccacı. Zahir-i çuyinem ey meh koy öpüm halinden. Hacer'i öpmeyene helg demezler hacı. Gec nigah ile bağrımızı deler müjganın. Bu ox atmağı ahı sene kim öğretti gıygacı. Buyur Ehad Fendim, Allah size değmesin. Bakıdan bura 5000-10000'e okuyanlar getirirler. Senin yüzde birin okumur. Alkışların bir geçti. Ne olur bu güzel senetkarı bu muam okuyan diye sormasa bir defa alkışlayın lan ha. Başıma çare kılam. Verdim adı benim kimin aleyhe ben dedim. Mən təcə Əhəd Fəndimi demirəm. Gözə sənətkarımız Elvin qardaşı da bir alqışlayalım. Ay vallah, bundan bir də olmayacaq. Yallah. Bir can söze bakmaz ne kadar var nefesi. Bile bile bir can söze bakmaz ne kadar var nefesi. Nasır'ın çeşmi yine Hureyi kılman der. Aman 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 ay dadı be
sual Nihat xanım. Minnətdarıq gözəl ifa üçün. Təbii, müşahidçilərin hər birisinə can sağlığı arzu edirəm. Allah sizlərə dəyməsin. Qoy tarı kəmanı ustası çalsın. Naşının barmağı telə zərbədir. Nuruna göz yummaq qəlbi qocaldar. Diləkdən ayrılmaq dilə zərbədir. Rasim saxta hörmət bir hörmət deyil. Coşub çağlamayan məhəbbət deyil. Söyüdün yıxılması fəlakət deyil. Palıt yıxılanda yerə zərbədir. Allah Teala muğamımızı yaşadanları, musiqimizə dəyər verən insanların hər birisinə can sağlığı versin. Həmişə məclislərdə, ziyafətlərdə olasınız. Evladım, eşit dediklərimi. Əlimdən nə gəldi etdim sənin üçün. Başının üstündə kölgə salmağa, yolunda çınar tərk etdim sənin üçün. Bu şair qəlbimə kölə dedilər, gətirə bilmərəm dilə, dedilər. Nahaqqı üzümə elə dedilər, dinmədim, sustum, keçdim sənin üçün. Ahı qoy sənə yar olsun böyük yaradan. Odur ayrı dedən ağı qaradan. Bircə arzum vardı böyük hudadan. Bircə xoşbəxtliyimdir arzum sənin üçün. Elmin müəllim, sənin bütün arzularına bu gələn ziyafət məclisləri hamı qoşulur. Bugün bu məclisdə 70%, 80% musiqiçilər, sənət adamlarım. Yerdə qalan əzizlər də sənin ən yaxınların, doğmaların, qohumlarındır. Mən hər birisinə göz aydınlığı verirəm. Allah çox-çox mübarək eləsin. Gün o gün olsun, böyük toyunda iştirak edək. Mən də gələn qonaqların hər birinə xoş gəldiniz deyirik. Gələn qədəmləriniz mübarək olsun deyirik. Allah sizin də subaylarınıza, balalarınıza toy qismət eləsin. Biz gələ iştirak eləyək. Böyüklər, aqsaqallar, hamı xoş gəldin dedi. Çingiz müəllim, Allah sizin də canınızı sağ eləsin. Toylardan əsi olmayasınız. Və Aydın Əliyevə, mənim dəyərli dostum, sizin ansamblınıza mən dərin təşəkkürlərinizi bildiririk. Əhəd müəllimə təşəkkür bildiririk. Rahat müəllimə, Rəşad qardaşımına. Xoş gəlmişsiniz. Nəcibə, xoş gəlmişsiniz. Hər biriniz xoş gəlmişsiniz. Siz qol qaldığını rəqs eləyin ki, gələn qonaqlar ehtiyac sahibi olsunlar. Yalla, buyurun. Rahat qardaşım. Ah, balam, mənim balam, sənə qurban. Yeah.
yoruldum mən. Musiqini kəsdiyimiz üçün. İnsan gəncliyində şərəfşan gəzir. Hər kəsin bir ada ehtiyacı var. Elə ki ağardı saçı, saqqalı. Atanın, ananın evlada ehtiyacı var. Tələsmə bir məqam düşsə əlinəm. Aldanma dünyanın gəl ha gəlinəm. Arvada, uşağa, qıza, gəlinə, kişinin qadına ehtiyacı var. Yaş ki gəlib yetir 50-yə, 100-ə. Ürək həssas olur əyriyə, düzəm. Ağızın bir dada, gözün bir üzə, qulağın bir səsə ehtiyacı var. Böyüklər iş görüb uşağam deyib. Basılıb o kəs ki qoçağam deyib. Ay Nəriman Həsənzadə. Çox da qızma ocağım deyib. Ocağın bir közə ehtiyacı var. İnsanların həməşə bir-birlərinə ehtiyacı olub. Qoy Allah Teala bizim bu ehtiyaclarımızı belə şənliklərdə toy ziyafətində eləsin. Hər birinizə minnətdarım. Mən istərdim Habil müəllim bura dəvət edeyim. Səfər müəllimi dəvət edeyim. Kəmal Kəhrizlini dəvət edeyim. Və onların timsalında o masada eləşənlər. Xahiş eləyərdik buyurasınız. Elşən müəllim. Möhbət müəllim. Fərman müəllim, yana masada əyləşənlər. Xahiş eləyirdik, buyurasınız. Mən 2018-ci ildə bab olanda nəvəmə bir şiir yazdım. İstəyirəm Baxşeyşə adından bütün nəvələrə həsr eləmişəm. Deyirəm, sən gəldin ömrümə ömür fayımsan. Mənim günəşimsən, mənim ayımsan. Həm baharım, həm də yayımsan, şirindən şirinsən. Şirinsən nəvə. Allaha yalvardım axşam səhəri, tutub ətəyindən mən 2.50. Evimə gəlişim mənə təsəlli, gözümə nur verdin. Nurumsan nəvə. Babanın ürəyi sənsən, səndədir. Bülbülün nəğməsi gül səməndədir. Atalardan qalma bu bir məsəldir. Övladdan da şirindir, şirindir nəvə. Hamıya nəvə qismət olsun. Bir daha mübarəkdir.
Gözünüz aydın olsun. Buyurun, musikitren şirinliği mi?
sağ olun, minnettarım. Buyurun güzel bir müzik. Raks edeyim, buyurun.
Çox sağ olun, minnətdarıq.